ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد شكرا olsun Allah'a ki bizləri bu mübarək 11 ayın sultanı olan Ramazan ayına gətirib yetişdirmişdir. Və həqiqətən də bu aya çatmaq, yetişmək Allah Taala tərəfindən bizə olan böyük bir lütf və rəhmətdir. Və Allah Subhanahu Taala istədiyi qulların xeyir əməllərə müvəffəq edir. Bu xeyirə müvəffəq olmağın yollarından da biri odur ki, xeyirli zamanlara və xeyirli məkanlara, xeyirli əməllərə müvəffəq olmaq. Və Ramazan da Allah Subhanahu Taala'ya ən sevimli olan gecələr var Ramazanda. Və Ramazan ayında vacib olunan ibadət, İslam dini üzərində bina olunan 5 vacibatdan biridir ki, o ayda müsəlmanlar dan yeri söküləndən, axşam gün batana qədər oruç tutmaqla mükəlləf qılınıblar. Sözsüz ki, səhhəti və şəraiti buna imkan verənlər. Ramazan ayının girəndən biz artıq bir neçə gecələr ki, Ramazan ayının fəziləti, bu barədə olan ayətlər və hədislər barədə danışırıq. Bugün isə iki hədis danışacaq Ramazan barədə, hansı ki, bu Ramazanda bunları deməmişik. İlk dəfədir bu məclisdə deyəcəyik. Bunlardan birincisi odur ki, İmam Əhmədin müsnədində gələn hədisdir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Ramazanın hər gecəsində yerə mələk nazil olur. Yerə mələk nazil olur, carçı nazil olur. Və hər gecə belə car çəkir. Yə bəğiyəl xeyri əqbil. Və yə bəğiyə şərri əqsır. Ey xeyir istəyən, xeyir işində davam et. Və ey şər istəyən, şərrindən əl çək. Birinci dedikdə ki, yeryüzünə mələk nazil olur, bu carı çəkir. Və sözsüz ki, biz o mələyin səsini eşitmirik. Sözsüz ki, biz o mələyin səsini eşitmirik. Lakin, yəqinliklə bilirik ki, hər gecə bizi səsləyən o mələk vardır. Yaxşı, bunu necə yəqinliklə bilirik? Çünki onu bizə xəbər verən, Allah Taala tərəfindən doğruluğu təsdiq olmuş, səmadan əmin olmuş Muhammed sallallahu aleyhi və səlləm bunu bizə xəbər vermişdir. وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحْيٌ يُوهَى Onun danışdığı öz havasından deyil, o yalnız ona vəhy yolunu danışır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm başqa bir hədisdə öz əli ilə şərafətli ağzından işarə edərək buyurur ki, buradan haqdan başqa bir söz çıxmır. Və bu kəlmələr də Peyğəmbər sallallahu aleyhi və səlləmə aiddir və möminlər yəqinliklə bilirlər ki, sanki o mələyin səsini eşidən kimi hər gecə mələk car çəkir. Ey xeyir istəyən, ey xeyir əhli, xeyir əməl sahibi öz işlərində davamiyyətli ol, ey şər istəyən, şər əhli isə əməlinə son qoy. Ramazan ümumiyyətlə xeyir əhli üçün bir böyük fürsətdir. Hətta günah əhli üçün belə fürsətdir ki, günahından əl çəksin, asiliklərindən, zalimliklərindən əl çəksin. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, sizə müjdələr olsun, şad xəbər olsun, artıq sizə Ramazan ayı gəlmişdir. O ayda cəhənnəmin qapıları bağlanır, cənnətin qapıları açılır və şeytanlar zəncirlənir. Demək, zaten xeyir əməl etmək üçün bu ay özü böyük bir fürsətdir. Hələ üstəlik də Allah Subhanahu taala yeryüzünə carçı göndərir ki, möminləri car çəksin, xeyir işlərinə davamiyyətli və şər işlərinə isə son qoysunlar. Və əgər kim ki bu Ramazanın günlərin, gecələrin yaşayırsa və hidayət üzərindədirsə, bilsin ki, Allah taala tərəfindən ona ən böyük müvəffəqiyyət verilmişdir. Çünki bu ayda, hansı ki, öncəki məclislərimizdə danışmışdıq ki, bağışlanmaq üçün böyük fürsətlər var. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bu ayın inanaraq, savabını Allahdan umaraq orucunu tutarsa, keçmiş günahları bağışlanar. Kim bu ayın inanaraq, savabını umaraq namazların qılarsa, keçmiş günahları bağışlanar. Başqa bir hədisdə gəlir ki, Qədir gecəsini ihya edərsə, keçmiş günahları bağışlanar və s. Ramazan xeyir əməl sahiblərinin mövsümüdür. Ramazan xeyir əməl edən insanların ayıdır.
Və kim ömrü uzanır, bu ömrü boyu Ramazan aylarını yaşayır və ibadətlərə müvəffəq olursa, yəni Ramazanın gündüzlərini oruç tutmaq, gecələrin namaz qılmağa müvəffəq olursa, artıq bilsin ki, o xeyirli insanlardandır və inşallah ki, aqibəti də xeyirlidir. Deyəcəyimiz ikinci hədis də məhz mövzumuzun bu hissəsi ilə əlaqəlidir. Peyğəmbər sallallahu aleyhi və səlləmin devrində, zamanında, onun yanındakı sahabələrdən iki gənc doğma qardaşlar var idi. Onların biri daha çalışqan, daha cömərd idi. Digəri isə adi sıradan bir oğlan idi. Və bir dəfə həmin o çalışqan, cömərd, igid oğlan döyüşlərin birində şəhid olur. Üstündən bir il keçdikdən sonra isə onun qardaşı öz yatağında dünyasını dəyişir. Və Talha ibn Ubeydullah radiyallahu anhu yuxuda görür ki, həmin iki qardaş ikisi də gəlib dayanıb cənnətin qapısında. Cənnətə girmək üçün izin gözləyirlər. Bu zaman cənnətin içindən bir mələk çıxır və ikinci dünyasını dəyişəni götürür salır cənnətə. Yəni, o yatağında dünyasını dəyişəni birinci onu daxil edir cənnətə. Üstündən bir müddət keçdikdən sonra yenidən cənnətdən çıxıb, ikinci qardaşı özü ilə götürüb cənnətə daxil edir. Və sahabə bu yuxudan ayılır, dəhşətə gəlir. Və sonra onu başlayır başqa sahabələrə danışmağa və beləcə bu yuxu sahabələr arasında dolaşır və hamısı bundan təəccüblənirlər. Təəccüblənirlər ki, mücahid, Allah yolunda mücahid döyüşdə şəhid olan qaldı, ikinci yatağında dünyasını dəyişən isə ondan qabaq girdi cənnətə. Və söhbət gəlir, çıxır Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Hansı ki, sahabələr hər bir işgəllərin, sualların ona ərz edirlər. Və deyir ki, siz bunların hansından daha çox təəccüblənirsiniz? Deyirlər ki, birincidən, çünki o Allah yolunda cömərtcəsində getdi, döyüşdə iştirak elədi və şəhid oldu. Deyir, məyər ondan sonraki qardaşı bir il artıq yaşayıb, Ramazanı oruç tutub və namazlar qılmadı mı? Deyirlər ki, bəli. Və deyir, o yetər ki, onun dərəcəsi onu öncələsin. İndi təsəvvür edin, insan 40 il yaşayır, 50 il yaşayır, 30 il yaşayır. Allah Taala kimə hər nə qədər ömür veribsə. Və bu ömür boyunda hər il Ramazan ayın, gündüzlərin oruc, gecələrin namazdan keçirilirsə, artıq görün Allah Taala dərgahına nə qədər xeyirli insana çevrilir. Alimlərdən biri deyir ki, əgər qəbirdəki insanlardan birin durğuzub soruşsan ki, dünyaya qayıtsan nə əməl edərsən, deyir ki, yetər ki, bir gün Allah yolunda oruç tutum. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, bir gün Allah yolunda oruç tutmaq insanın üzün cəhənnəmdən 70 il məsafədə uzaqlaşdırır. Hələ söhbət nafilə oruclardan gedir. Gəl gör ki, Allah Taala bizə fərz etdiyi Ramazan orucu olsun. Allah Taala qudsi hədisdə buyurur ki, mənim fərz etdiyim əməllərdən mənə daha sevimli əməl yoxdur. Allaha ən sevimli əməl Allahın qullarına fərz etdiyi əməllərdir. Bu fərz etdiyi əməllərin də içində ən üstünü üzərində İslam dini bina olmuş İslam dininin sütunlarıdır, ərkanlarıdır. Onlardan da biri Ramazan ayının orucudur. Və bu ibadət elə belə gəlməsin. Yetər ki, bu ibadət barədə Allah subhanə taala qudsi hədistə, necə Peyğəmbər sallallahu aleyhi ve sellem öz Rəbbindən rəvayət edir, belə buyurur. Adəm evladının bütün əməlləri onun özü üçündür. Orucdan başqa. Oruc mənim üçündür, onun mükafatını da mən verəcəm. Və həqiqətən də oruc tutan insanın ağız qoxusu Allah dərgahında miskdən də daha xeyirlidir, daha sevimlidir. Və sizlərdən biri orucda olarkən səsin qaldırmasın, söyüş söyməsin, pis söz danışmasın. Və əgər biri onu söyər və yaxud da onunla dalaşarsa, qoy mən orucluyam deyib vaz keçsin, ötürsün. Təsəvvür elə ki, insanın haqqıdır bəzən səsin qaldırmaq, insanın haqqıdır bəzən özünü müdafiə eləmək. Lakin Ramazan ayında icazə verilmir. Ramazan ayında icazə verilmir. Çünki az öncəki məclislərimizdə də biz danışdıq, dedik ki, Ramazan ayı bir tərbiyə mədrəsəsidir. Allah-u Teala bu ayda bizi tərbiyələndirir.
bizə bəzi halal olan şeyləri belə qadağan edir ki, haram olanlardan daha çox çəkinək. Baxın, yemək, içmək, ümumiyyətlə, yer üzündə nə varsa az bir şey istisna olmaqdan hamısı halaldır. Lakin Allah Teala onu bizə Ramazanın gündüzündə qadağan eləyir. İnsana öz həyat, halal həyat yoldaşını Allah Teala haram eləyir Ramazanın gündüzlərində. Bu nəyədən ötürüdür? İnsan daha da böyük təqvaya sahib olsun. Elə bu barədə Allah Teala Quran-ı Kərimdə buyurur ki, Yə eyyuhəlləzina əmənu, kütübə aleykumussiyamu kəmə kütübə aləlləzina min qablikum, ləalləkum tətəqun. Ey iman gətirənlər, yəni ey özünə mömin deyənlər, ey Rəbbim Allahdır, Peyğəmbəri Muhammeddir, dinim İslamdır deyənlər, sizdən əvvəlkilərə oruc fərz olunduğu kimi, sizlərə də fərz oldu ki, bəlkə Allahdan qorxasınız. Orucun əsas hikməti insanın təqvalı olmasıdır. İnsan necə təqvalı olur? Hətta halallardan belə çəkinərək, nəinki haramlardan elə söhbət getmir, hətta halallardan belə çəkinərək insan nəfsin cilovlamağı bacarır. Qad əflihə mən zəkkəhə. O kəs ki, nəfsin cilovladısa artıq o kəs nicat tapmışdır. Nəfsin cilovlayan, yəni nəfsin üstələyən, nəfsinə sahib olan, hakim olan artıq nicat tapmışdır. Ona görə uca Allah Teala bizləri Ramazan orucu ilə bizi təqvalı görmək istəyir. Yəni, hamukallah, bizi təqvalı görmək istəyir. Neçə-neçə insanlar da var ki, oruç tuturlar bəziləri arıqlamaq üçün, bəziləri hər hansı xəstəlikdən sağalmaq üçün, bəziləri elə adətdir, insanlar tutur, mən də tutum və s. Amma Ramazan orucunda əsas hikmət, qayə odur ki, qullar təqvalı olsunlar, qullar tərbiyələnsinlər. Ona görə bu da qısa bir xatırlatmaydı. Özümə və hamımıza tövsiyə edirəm ki, hələ Ramazanın daha gözəl, daha xeyirli günləri və gecələri hələ qarşıladır. Bu fürsətdən yararlanmaq lazımdır, bacardıqca, tam şəkildə və yararlanmaq da nədir? Gündüzü oruç tutub, zikirlə, Quranla keçirtmək, gecələrin də yenə də namazla, Quranla, dua ilə keçirtmək. Və uca Allahdan istəyirəm ki, bu xeyirli əzəmətli əməllərə bizləri müvəffəq eləsin və bu işi bizim üçün asanlaşdırsın və bizim niyyətimizi xalis onun üçün etsin. Ən doğrusu Allah bilir və əxru dəvanə ənilhamdülilləhi Rabbil aləmin və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcməyin.